maliyyəsi qurumları. Çünki Sovet vaxtı heç belə zəhərli qaz yox idi. Mənə belə gəlir, bəlkə mən o üzrə mütəxəssis deyiləm. Bəlkə də aparaturada problemlər var, aparatlarda yaxşı deyir aparatlar. Əldə düzəlmə olur, kuşlar nə olur. Çünki insan var ki, başa düşmür ki, qazla yəni belə zarafat eləmək olmaz. O gün bizə qazı bəlkə bir 3 saat vermədilər. Sonra da 1 saat hava verdilər. İndi o qazı yandıran havanı görür, deyir, hə, qoy havası qutarsın, qaz gəlsin. Olacaq da. Yəni, insanların birinci olaraq insanın evində baş versə, bu şəxsi mülkdə baş versə, yəqin ki, insanın məsuliyyətçisidir. Həm insanların, həm də qurumlardan. Çünki insanlar da fikirləşməlidir ki, onlara özlərinə qarşı təhlükəsizlik olsun.